Keçən bölümdə dedik ki, Allah ona bir dəfə belə dua edənin duasına cavab verir. İndi baxaq görək bu şəxs necə biri olmalıdır. Deyilə bilər ki, Allah bu ayədə yaxşı insandan danışır və ya əməl salih adamdan danışır. Səmimi qəlblə inanandan, Allah qorxusu, təqvası olandan danışır. Və ya deyilə bilər ki, bəlkə də ayədə Allah mənə tövbə edənin duasını qəbul edərəm deyə nəzərdə tutur. Ancaq xeyr, Allah belə demir. Ayədə belə deyir. Mənə yalvaranın duasını yalvardığı vaxt qəbul edərəm. Ayədə istifadə edilən söz əd-dəi sözüdür. Bu söz ərəbcədə çağıran deməkdir. Yəni ayədə Allahı çağıran insan haqqında danışılır. Başqa sözlə Allah bu şəxsə başqa bir vəsf vermir. Müttəqilərdən, namaz qılanlardan qəbul edərəm demir. Təqvalının duasını qəbul edərəm demir. İmanı güclü olanın və ya elmli olanın duasını qəbul edərəm deyə şərt qoymur. Bunların heç biri ayədə qeyd olunmayıb. Bəs niyə? Çünki Allah ondan çox-çox uzaq olan insanlar haqqında danışır. Və onlara ilk söylədiyi ifadə isə mən yaxınam ifadəsidir. Siz məndən uzaq olsanız belə, mən ki sizə yaxınam. Allah onlara sanki demək istəyir ki, mən bilirəm ki sənin bu duadan başqa heç nəyin yoxdur. Amma mənə bu da kifayətdir. O dua ilə məni çağır. Sadəcə dua ilə məni çağıran insan olsan belə, mən səndən başqa heç nə gözləmirəm. Sən hətta əməli salih, Allah qorxusu olan, imanlı və ya günahlardan tövbə edən insan olmasan da belə. Sadəcə məni çağırmağın bəs edir. Subhanallah, bu necə də gözəl dəvətdir Allahdan. Mövzunu anlamaq üçün daha bir misala baxaq. 500 nəfər işçisi olan bir müdür düşünək. Bu qədər işçisi olan müdür bütün işçilərinin adını bilərmi? Əlbəttə xeyir. Həm nəzərə alsaq ki, bu işçilərin cəmi bir neçəsi onunla üz-üzə görüşüb danışıb. Yəni, müdür cəmi bir neçəsi ilə ünsiyyətdə olub və tanışlıq verib. Müdürlər bütün işçilərin adlarını telefonlarında qeyd etməzlər əlbəttə. İndi isə diqqət edin. Allah onu çağıran hansısa naməlum bir insanın duasını qəbul edəcək demir. Xeyr, o, ona dua edən xüsusi, müəyyən olunmuş bir insanın duasını qəbul edəcək deyir. Dəi sözünün önündə gələn əl artikli bu sözü müəyyən vəziyyətə salır. Yəni ki, söhbət hansısa məlum və xüsusi bir insan haqqında gedir. Başqa sözlə desək, Allah onu çağıran naməlum bir şəxsin yox, xüsusi bir şəxsin, onu çağıran hər bir kəsin duasını qəbul edəcək. Bu, Allahın qarşısında xüsusi olduğumuzu bildirir. Yəni, Allah səni şəxsən tanıyır. Sən Allahı çağırırsan və Allah bilir ki, bu məhz sənsən, başqa birisi deyil. O şəxsən sənin duana cavab vermək arzusundadır, həm də dərhal cavab vermək. Allah səninlə dərhal yeni bir əlaqəyə başlamaq istəyir. Dünən olanlar qoy keçmişdə qalsın. Və beləcə həyatını təmiz vərəqdən başla. Allaha bugün müraciət et və o mütləq sənə cavab verəcək, duanı qəbul edəcək. Başqa bir misala baxaq. Əgər siz hər hansı bir önəmli insanla görüşmək istəsəniz, bu görüş sizə görə deyil, o şəxsə görə münasib olan bir zamanda baş verəcəkdir. Məsələn, təhsil nazirinə yaxınlaşıb ona deyə bilməzsiniz ki, cənab nazir, mən səninlə önəmli mövzuda danışmalıyam, zəhmət olmasa bir neçə dəqiqəlik görüşək. Siz ona belə deyə bilməyəcəksiniz. Çünki o məşğul bir insandır, onun sizə istədiyiniz vaxt ayıracaq vaxtı olmaya bilər. Bəs onda Allaha dua etmək üçün ən münasib vaxt nə zamandır? Allah bizə bunu bildirir. Ucibu dəvətəd-dəi izə, yəni nə zaman çağırsa. Nə zaman çağırsa, izə dəani, mənə dua edənin duasını qəbul edərəm. Məni nə vaxt çağırmaq istəsən, mən səni qəbul edəcəm, sənə cavab verəcəm. Səhər məni çağırsan qəbul edərəm. Günorta çağırsan qəbul edərəm, gecə də çağırsan səni qəbul edərəm. Yəni Allah hər zaman sənin çağırışına açıqdır. Allah pak və müqəddəsdir. Və bu hələ ayənin tamı deyil, bu sadəcə ayənin yarısıdır. Allah deyir, nə zaman məni çağırsan, mən səni qəbul edərəm. Bu necə gözəl bir dəvətdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.